Hörmətli qohumlar, hörmətli dostlar, bugün dayım oğlu Rəşid Mədəslayənin 45 illik yubileyidir. Mənim əziz və hörmətli dayım oğlu Moskva şəhərindən bura öz yubileyini qeyd eləmək üçün gəlibdi. Mən ona görə minnətdaram, şadam ki, bizi yad elədi, gəldi və bugün xoş bir gündür. Allah bir hamdan razı olsun. Ay dayı oğlu, mən səni təbrik edirəm, səmimi qəlbdən sidq ürəklə. Çox sağ ol. Neçə belə yubileylərimi qeyd edirək ki, o gün olsun 50 yubileyin 60 ildir, 60 olsun 70 ildir, 70 olsun 80 ildir, 80 olsun 90, 90 olsun 100. Və bu yubileylərimi qoy, 105. Geniş tam tərəqlən qeyd edək. Mən sənə uzun ömür can sağlığı arz edirəm. Ona görə də deyirəm ki, qoy həmşə belə qohumlu əqrabalı olasan. Qardaş, süpürəniz bol olsun, rüzgünüz bərəkət olsun, övratlarının canı, qohum əqrabanın canı, yaxınlarının canı, səni sevənlərin canı qoy, sağ olsun. Mən balalarının xeyir işini görəsən, qardaş, günə gün olsun balaların, ali məktəblərə qəbul olsunlar, onların sədaları bu yüksəklərdən gəlsin. Hə, bir həyat mürəkkəbdir, anlamaq çətin, aydın gündüzü var, hər bir zülmətin, hə, bilirəm ki, indən sonra yaxşı olacaqdır. Qoy bizim bu səmamız, qara bulutlar, qoy bizim üstümüzdən geçsin. Hamısın aydın bulutlar, aydın səma qoy, gəlsin, yerini tutsun. Amin. Mən buna bəndə aləmdən olar zəliyirəm ki, qoy biz göyçəmizə qaydaq. Göyçəmizdə biz bu günlərimizi qeyd edək. Qoy, deyir, zalimlərin kökü kəsilsin. Bizi istəməyən, bizim milləti istəməyənlər qoy, həmşə xar olsunlar, qardaş. İndi də sözü verək ki, gənc müğənni Ləman Həsənov. Hədisdə təbrik eləyək. Götür, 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 danış, danış. Çalanlığım, çalanlığım, ay qalan, məhəbbətinə, eşkinə. Oxşaya bilmədim şux gözəllərin İtirmişəm ələ əsgərin vətənin İtirmişəm ələ əsgərin vətənin Aman göyçə sənli sənsiz qalmışam Aman göyçə sənli sənsiz qalmışam Qazım hüsnünə Bahar gillərindən tazə kəndimiz Gülli yaylaqların meyvə bağların Gülli yaylaqların meyvə bağların Hər şeydən əzizdir bizə kəndimiz Hər şeydən əzizdir bizə kəndimiz Kəndimiz, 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 kəndimiz Ay saçlarım, ey amandı, amandı, amandı Ay armaylar, ay armaylar, ay saçlarım, amandı, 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 ay. Rəşidi bir dinləy, geçmə uzağay, Rəşidi bir dinləy, geçmə uzağay. Allah səhsinə qüvvət verir.